Salam əziz şagirdlər. Növbəti dərsimizə başlayırıq. Bugünkü dərsimiz informasiya modelidir. Uşaqlar, dərsimizə keçməmişdən öncə gəlin keçən dərsin tapşırıqlarına nəzər yetirək. Yəni görək keçən dərsə verdiyim tapşırıqların düzgün cavabları nələrdir. Gəlin əvvəlki dərsimizə nəzər salaq. Bunun üçün əvvəlki səhifəyə qayıdaq və sual və tapşırıqlar sahəsindəki tapşırıqlarla başlayaq. Uşaqlar, sual və tapşırıqlarda, demək, burada 3-cü, 4-cü əsasən bu tapşırıqlara baxacaq. Burada müxtəlif işarələr verilmişdir və bu idman növlərinin adlarını yazacaqdınız. Demək, bu işarə ağırlıq qaldırmadır, üzgüçülük, gimnastika və boksdur. Təbii ki, yəni bunlara baxan kimi biz məlumat əldə edirik, yəni bu məlumatları dekodlaşdırırıq. Dördüncü tapşırıqda isə Morze əlifbasından istifadə edərək siz burada kodlaşdırılmış informasiyanı dekodlaşdıracaqdınız və burada da düzgün cavab kompasdır. Və uşaqlar, yuxarıdakı tapşırıqda isə əlifba sırasına görə əlifbanın hərflərinin mövqeyini əsasən bu rəqəmləri açacaqdınız və informasiyanı dekodlaşdıracaqdınız. Burada da Türk aliminin demək, adı Farabi idi. Belə uşaqlar, bu bizim keçən dəfəki ev tapşırığımız və gəlin dərsimizə başlayaq. Uşaqlar, biz bugün modellər haqda danışacağıq. İnformatikada ümumiyyətlə model anlayışı nədir? Hansı modellərdən istifadə olunur? Hansı modellər öyrənilir? Bu haqda danışacağıq. Uşaqlar, yəqin ki, model sözünə adi həyatda rast gəlmişsiniz. Yəni, model haqda sizdən soruşsam, yəqin ki, çoxunuz müəyyən təsəvvürlərə malik olduğunuzu mənə deyəcəksiniz. Adətən model nədir sualını verdikdə siz uşaqlar adətən yəni ilk öncə maddi modellərdən misallar gətirirlər. Yəni gözlə görə bildikləri modellərdən misallar gətirirlər. Məhz bu modellərə aid misallar da məhz dərsimizdə verilib. Gəlin baxaq bu şəkillərə. Baxın uşaqlar, burada heykəl modeli var. Oyuncaq maşın, qlobus, cansız manikin deyək buna. Yəni, bunların hamısı uşaqlar maddi modellərdir. Yəni ki, maddi model nə deməkdir? Maddi model odur ki, gerçək obyektin ümumi, belə deyək, görünüşünü özündə əks etdirən modellərdir. Yəni, xarici görünüşcə bənzəyən modellərə maddi modellər deyilir. Və biz bu modelləri gözlə görə bilirik. Gəlin, indi bunlara aid sizə bəzi misallar göstərim. Baxın uşaqlar, burada maddi modellərə aid şəkillər vardır. Bu şəkillər maddi modellərdir. Məsələn, heykəl, belə deyək, manikenlər, cansız manikenlər, oyuncaq arabalar, oyuncaqlar. Bu üçü hər üçü oyuncaqlardır. Görürsünüz ki, görünüşcə gerçək obyektə bənzəyir. Gəlin bunları bir-bir aydınlaşdıraq. Məsələn, burada gördüyünüz Səməd Vurğunun heykəlidir. Dahi Azərbaycan şairi Səməd Vurğunun heykəldir. Səməd Vurğunun ümumi xarici görünüşünü özündə əks etdirən bir heykəldir. Yaxud burada ümumi insanın görünüşünü əks etdirən bir mankenlərdir. Maşınların kiçik modelləridir. Görünüşdə görürsünüzmü? Bənzəyir. Oyuncaq ayı. Ayının kiçik formasıdır, yəni oyuncaq şəklində xarici görünüşcə bənzədilmiş bir modelidir. Yaxud balaca bir uşağa bənzəyən bir kukla görə bilirik burada və uşaqlar burada qlobus görürük. Qlobus isə yerin modelidir, bilirsiniz, yer kürəsinin kiçildilmiş modelidir və biz bu qlobusa baxanda yer kürəsi haqda ümumi məlumatlar əldə edirik. Yalnız, belə deyək, xarici görünüşünün necə olması barədə məlumatlar əldə etmiş oluruq. Və uşaqlar, demək bu sizə göstərdiyim şəkillərdəki modellər maddi modellərdir. Gəlin, maddi modelin ümumi tərifinə nəzər yetirək, obyektlərin görünən əlamətlərinin əks olunduğu modellərə maddi model deyilir. Yəni, hansı obyektə ki, biz ona aid model yaradılıb,
həmin model, həmin obyektin xarici görünüşünün əlamətlərini, yəni görünən əlamətlərini özündə əks etdirməlidir. Yəni bayaq da dediyimiz kimi, məsələn, qlobus yerin xarici görünüşünü özündə əks etdirir. Yəni kürə şəklində olması, onun üzərində materiklərin, okeanların, qitələrin və s. hamısı onun üzərində əks etdirir. Yaxud heykəl hər hansı bir şəxsiyyətin xarici görünüşünü əks etdirir və s. uşaqlar. Yəni bunlar ümumilikdə maddi modellər adlanır və bütün xüsusiyyətlərini deyil, yalnız və yalnız belə deyək, bizə görünən hissəsini, yəni xarici görünüşünü özündə əks etdirir. Uşaqlar, maraqlı bir məlumat var dərsimizdə. 1961-ci ildə kosmosa əyninə skafandr geyindirilmiş maniken göndərilmişdi və bu maniken yerə gələrkən, yəni yerə enərkən mankeni tapanlar onu ölüyə bənzətmişdilər. Yad planetiyə bənzədilməsin deyə onun üzərinə maket sözü yazılmışdı. Yəni bu da görürsünüzmü, ilk baxışdan insana bənzədilib, ölmüş bir insana bənzədilib, amma əslində bu bir maket idi. Yəni onun modeli idi. Bu da sizin üçün maraqlı bir məlumat. İndi isə gəlirik uşaqlar informasiya modellərinə. Görək, ümumiyyətlə, informasiya modelləri nədir? Ümumilikdə onu deyək ki, modellər iki yerə ayrılır. Maddi modellər və informasiya modelləri. Maddi model haqqında artıq sizin məlumatınız var. Bilirsiniz maddi model nədir? İndi gəlin görək, informasiya modeli nədir? Uşaqlar, biz əgər deyirdiksə ki, maddi model obyektin ümumi görünüşünü özündə əks etdirir, yəni bizə görünən tərəflərini xarici görünüşünü özündə əks etdirirsə, informasiya modeli isə tamamilə başqadır. Yəni, görək informasiya modeli nə deməkdir? Uşaqlar, informasiya modeli isə onun, belə deyək, obyekt haqda ümumi məlumatları özündə əks etdirir. Yəni, biz həmin model vasitəsilə obyekt haqda məlumatlar əldə etmiş oluruq. Məsələn, burada da belə bir misal var. Xəritədir yer kürəsinin əgər informasiya modelidirsə, demək, qlobusda onun maddi modelidir. Xəritədə biz müxtəlif məlumatlar əldə etmiş oluruq. Məsələn, xəritə üzərində hər hansı bir tutaq ki, Azərbaycanın xəritəsi deyə, Azərbaycanın siyasi xəritəsi, biz orada Azərbaycanın rayonları, şəhərləri haqda məlumat əldə edirik və yaxud fiziki xəritəyə baxanda biz orada Azərbaycanın təbiəti haqqında, yəni dağlar, meşələr, çaylar və s. kimi məlumatlar əldə etmiş oluruq. İndi isə gəlin görək uşaqlar, informasiya modelinin neçə növü var? İnformasiya modelinin uşaqlar 4 növü var. Bunlar sözlə təsvir, cədvəl şəklində təsvir, şəkil və sxem formasıdır. Bu 4 üsul vasitəsilə biz informasiya modelini, demək, informasiya modeli yarada bilərik. Sözlə təsvir dedikdə uşaqlar, hər hansı bir məlumatın sözlə təsvir olunması nəzərdə tutulur, ən sadə təsvir formasıdır. Cədvəl forması, əgər ehtiyac olarsa, bəzən məlumatlar cədvəl şəklinə salınır. Məsələn, buna misal olaraq dərs cədvəlini göstərə bilərik, yaxud gündəliyimizi göstərə bilərik, müxtəlif cədvəllər hazırlamaq olar. Şəkil formasında təsvir. Bu isə uşaqlar, obyektin, belə deyək, şəklini özündə əks etdirir. Yəni, informasiya modeli olaraq biz şəkil formasında da təsvir edə bilərik. Sxem isə uşaqlar, buna da yəqin ki, rast gəlmişsiniz. Bəzən olur ki, məlumatlar sxem formasına təsvir olunur. Tutaq ki, hər hansı bir yerin, məkanın ümumi məlumat əks olunmalıdır bu məkan haqda və həmin məkanın xəritəsinin üzərində xüsusi sxemlər, cizgilər çəkilir və buna da baxaraq biz məlumat əldə etmiş oluruq. Belə uşaqlar, burada demək sxem informasiya modeli haqda bir məlumat var. Gördüyünüz kimi bu sxem Bakı metropoliteninin sxemidir. Yəni, yəqin ki, çoxlarınız görmüşsünüz bu sxemi. Metro vasitəsilə qatarlarda hərəkət edərkən qatarın içərisində bu sxemlər divarlara vurulur. Və biz bu sxemə baxmaqla stansiyaların, metro stansiyalarının hansı ardıcıllıqla getdiyini, hansı yoldan ayrılacağını bilə bilərik. Məsələn, hansı stansiyadan sonra digər stansiyanın
hansı olduğunu tapa bilərik. Və təbii ki, biz demək, tutaq ki, metroya gediriksə və ilk dəfə gediriksə, bizə əsas olan məlumat nə olacaq? Onun görünüşü, qatarların forması falan, bunlar yəni deyil, bizə metro stansiyaları haqda məlumat lazım olacaq. Ona görə də bizə burada artıq maddi model önəmli deyil. Bizə informasiya modeli lazım olacaq. Belə uşaqlar, demək, dərsimizi gəlin yekunlaşdıraq. Demək, biz bugün xüsusən informasiya modelinin üzərində qaldıq. Amma ümumilikdə, belə deyək, modellər iki yerə ayrıldı. Maddi modellər və informasiya modelləri. Maddi modellər obyektin xarici görünüşünü özündə əks etdirdi, informasiya modelləri isə onun haqda məlumatları özündə əks etdirən modellərdir. İnformasiya modeli də 4 yerə ayrıldı, sözlə təsvir, cədvəl formasında, şəkil və sxem formasında təsvir. Və uşaqlar, gəlin indi sizə ev tapşırığı verim. Ev tapşırığımız, demək, yuxarıda fəaliyyət hissəsi var. Fəaliyyət bölməsini siz dəftərinizdə yazacaqsınız. Dəftərinizdə, demək, obyektlərin müxtəlif formalarda təsviri haqda məlumat var, cümlələrdir və biz bu siz bu cümlələri, demək, hər birini hansı informasiya modeli uyğun gəlirsə, o informasiya modelində təsvir edəcəksiniz. Və sonunda uşaqlar, gəlin araşdıraq, öyrənək bölməsinə baxaq. Demək, ev tapşırığını fəaliyyət bölməsini işləyirsiniz və gəlin indi sizinlə araşdıraq, öyrənək bəndinə baxaq. Uşaqlar, burada demək, məlumatlar verilir və biz bu məlumatları hansı informasiya modelində qura bilərik, ona nəzər yetirək. Birinci cümləyə baxaq. Sinif yoldaşınıza bir yaşında necə göründüyünüzü göstərmək istəyirsiniz. Bu cümləni oxuyarkən ilk olaraq ağlımıza təbii ki, nə gələcək? Şəkil forması. Təbii ki, uşaqlıq formamızın necə olmasını biz şəkillə göstərə bilərik. Demək, burada informasiya modeli şəkillə təsvirdir. İkinci, məktəbinizi dəyişirsiniz. Bu, ən sadə üsul olan sözlə təsvir olacaq. Çünki əgər məktəbi dəyişirsinizsə, məsələn, sinif yoldaşlarınıza məlumat vermək məcburiyyətindəsiniz və sinif yoldaşlarınıza sözlə təsvir edə bilərsiniz, yəni sözlə deyə bilərsiniz. Şəxsiyyət vəsiqəsi almalısınız. Şəxsiyyət vəsiqəsi almalısınız. Burada isə, uşaqlar, düzgün cavab nə ola bilər? Düzgün cavab ola bilər ki, demək, şəkil formasında təsvir oluna bilər və sözlə təsvir ola bilər. Çünki şəxsiyyət vəsiqəsinin üzərində şəkil və demək, sözlər olur. Və sonuncu uşaqlar, gəlin sonuncu cümləmizə də nəzər yetirək, məktəbli forması sifariş vermək lazımdır. Bu cümlədə isə fikirləşirik, demək, əgər biz məktəbli forması sifariş veririksə, paltar tikiləcək, yəni bu geyim tikiləcək. Tikiləcəksə, onun təbii ki, dərzi nə etməlidir uşaqlar? Dərzi ilk öncə onun sxemini çəkməlidir. Yəni, siz geyimin necə olacağını dərziyə bildirirsiniz, o da onun, demək, vərəq üzərində sxemini çəkir, çertiojunu çəkir. Və bu da olur, sizin informasiya modeliniz nə olacaq? Sxem formasında təsvir olacaq. Belə uşaqlar, ümidvaram dərsi başa düşdünüz. Gələn dərslərimizdə görüşənə dək. Sağ olun.